Salam əziz, sertifikasiyanın müsahibə mərhələsinə hazırlaşan müəllimlər, hamınız üçün xeyirli uğurlu olsun. Mən bugün sizə sertifikasiya üzrə 12 sentyabr tarixində müsahibədə verilən suallar və onların izahlı cavablarını sizləri tanış edəcəm. Ancaq sizdən kiçik bir ricam var, zəhmət olmasa kanalımıza abunə olub, videoları bəyənib, şərh yazmağı və olduğunu sertifikasiya qruplarında videolarımızı paylaşmağı unutmayasınız. Əvvəlcədən təşəkkür edirəm. Təşəkkürümüzdən sonra keçək suallarımıza. Sizə orada ən əsası özünü təqdim etmə soruşulacaq. Yəni, özünüzü necə təqdim edərdiniz? Özünü təqdim etmə mütləq şəkildə yaxşı olmalıdır. Niyə? Çünki ilkin təəssürat deyilən bir anlayış var. Siz orada özünüzü elə təqdim eləməlisiniz ki, onlar sizi tam müəllim obrazında görə bilsinlər. Əgər ümumiyyətlə, ətraflı şəkildə özünüzü təqdim eləməyinizi istəsələr, anadan olduğunuz yer, il bunları da vurğulaya bilərsiniz. Ancaq qısa şəkildə istəsələr, işlədiyiniz məktəb və sizin fəaliyyətiniz kifayət edəcəkdir. Fəaliyyətiniz deyəndə nəyi nəzərdə tutur? Məktəb sahəsində gördüyünüz yeniliklər, innovativliklər, ixtisas artırma kurslarınız, hansı kurslarda iştirak eləyibsiniz, hansı layihələrdə iştirak eləyibsiniz, bunları sizdən istəyirlər. Yəni, onlara toxunmağınızı istəyirlər. Və ümumiyyətlə, çalışın ki, özünüzü təqdim eləyəndə fikrinizi cəmləşdirin və sizə sual verən insana tet-a-tet baxın. Yəni, onunla göz-gözə baxın. Çünki göz-gözə baxanda istər-istəməz ondakı enerjini alırsınız və bir növ sizi mənfiyə tərəf aparmağına, uçuruma doğru aparmağına sədd qoymuş olursunuz. Bu baxımdan mütləq göz təması mütləqdir və sizə sual ünvanlayan şəxsin gözünün içinə baxmaq vacibdir. Və ümumiyyətlə sizə sual veriləndə mütləq onu beyninizdə canlandırın, sualın cavabını tapın, sonra cavab verin. Yoxsa elə ağınıza gələn kimi cavabı qətiyyən verməyin. Mütləq beyninizdə canlandırın sonra. Və özünü təqdim eləmək maksimum 2 dəqiqə olmalıdır. Çox yox. Məktəbdə işlədiyiniz məktəb fəaliyyətinizi vurğulamanız hamısından önəmlidir. Yəni, işlədiyiniz məktəb fəaliyyətiniz 70%-dirsə, məsələn, anadan olduğunuz yer falan bunlar 30%-dir. Sonra sual verə bilərlər ki, sinifdən anlayışın çıxarılması və klaster üsulundan necə istifadə edirsiniz? Ümumiyyətlə, anlayışın çıxarılması biz bilirik ki, əqli hücum üsullarındandır. Məlumatlar arasında əlaqə quraraq cavabın tapılmasını təmin edən üsuldur. Yəni, öyrəndikləri arasında əlaqə, nə bilim, ümumiləşdirmə, assosiasiya yaratma, qruplaşdırma, bunlar daha çox vurğulanır. Və anlayışın çıxarılması üsulu şagirdlərin bildikləri arasında nə dərəcədə düzgün əlaqə qurub, yəni qura bildiklərini, əlaqə yaradıb-yarada bilmədiklərini vurğulamış olur və dərsin əsasən motivasiya ümumiləşdirmə mərhələrində tədbiq olunur və hər hansı bir vacib anlayışın dərk edilməsi müəllimdən çox şagirdlər üçün vacibdir. Çünki müəllim artıq onu bilir və ümumiyyətlə, müəllim əgər bir şeyi başa salmaq istəyirsə, ona çox zaman tələb olunmuş olur, böyük zəhmət tələb olunmuş olur və təklif olunan üsul anlayışın çıxarılması həmən o, yəni öyrədilən dərsin daha dərindən mənimsənilməsini təmin edir və bu anlayışın çıxarılması üsulu oyun tapmaca formasında keçirilir və şagirdlərdə yüksək fəallıq yaratmış olur. Şagirdlərin həm məntiqi, həm də tənqidi təfəkkürünü fəallaşdırmış olur. Müəllim lövhədə dairəvi kart çəkir və onun arxasında şagirdlərdən tələb olunan anlayışı yazır. Kartın yazı olmayan tərəfini şagirdlərə göstərir və gizlədilmiş anlayışların xüsusiyyətlərinə və ya əlamətlərinə aid 2 və ya 3 yönəldici söz sadalayır və yaxud onu yazır. Məsələn, kənarlarda yazır ki, ən sevdiyimiz bayramlardan biridir. Sonra qışda qeyd olunur, şaxta baba, qarqız, şam ağacı, qardan adam onun simvollarındandır. Yəni, bu sözləri yazıb üzü şagirdlərə tərəfdə, amma arxasında da cavabıdır. Əgər şagirdlər anlayışı tapmaqda çətinlik çəksələr, müəllim əlavə olaraq yeni xüsusiyyətlər də sadalaya bilirlər. Şagirdlər öz fərziyyələrini deyəndən sonra müəllim bu tapmacanın tapılıb-tapılmamasını hamıya çatdırır və kartıçkaları
Kartışkalarda yazılan sözləri açıqlamış olur və anlayışın çıxarılması üsulu şagirdin bildikləri arasında nə dərəcədə düzgün əlaqə yarada bilib-bilmədiyini yoxlamağa zəmin yaradır. Yəni, müxtəlif biliklər arasında nə dərəcədə düzgün əlaqə yaradıb, yarada bilməməsini yoxlamış olur. Həmçinin qruplaşdırma, ümləşdirmə formalaşmış olur, assosiasiya yaranmış olur, qruplaşdırmanın inkişafını təmin eləmiş oluruq və anlayışın çıxarılması üsulunun məqsədi nədir? Sinifdə fəallıq yaratmaq, yeni anlayışları müstəqil olaraq öyrənmək, təhlil etmə bacarıqlarını və təhlil proseslərini inkişaf etdirmək, məntiqi tənqidi təfəkkürü inkişaf etdirmək, problemin həlli yollarını araşdırmaq, təhlil etmə bacarıqları formalaşsın, təhlil prosesi formalaşsın. Yəni bunlardır. Bəs klaster üsulu nədir? Klaster üsulu da yəni anlayışlar, konseptlər arasındakı əlaqəni müəyyənləşdirməyə və köhnə bilikləri analiz etməyə əsaslanan iş üsuludur. Nəyə görə yəni klasterdə əsasən əlaqə var. İndi bunu bir-bir açıqlayanda özünüz görəsiniz. Və klaster şagirdlərin bir mövzu haqqında yəni onlarda olan bilikləri aktivləşdirmək üçün ən çox istifadə olunan üsullardandır. Və klaster üsulu həm təlimdə iş üsulu olaraq yer alır, həm də bu üsul vasitəsilə müəllimin mövzu ilə bağlı diaqnostik qiymətləndirmə aparmağına imkan yaranmış olur. Və klaster üsulu dərsin əvvəlində tətbiq etmək yeni keçiləcək mövzu ilə bağlı ilkin biliyi üzə çıxarmağa, motivasiya aparmağa və müəllim tərəfindən diaqnostik qiymətləndirmə aparmağa kömək eləyən bir üsuldur. İstənilən mövzu ilə bağlı anlayış və ya hadisə qeyd olunur bu üsulda, yəni lövhədə və verilən sualla bağlı xüsusiyyətləri müəyyənləşdirirlər. Yəni, şagirddən verilən sualla bağlı açar sözlər soruşulur və soruşulduqca onları orada qeyd edir müəllim və deduksiyaya əsaslanır. Yəni, ümumi fikirdən xüsusi fikrə doğru gedirlər. Şagirdlərdə formalaşdırdığı bacarıqlardan biri də bilikləri sistemləşdirməkdir. Yəni, klaster sistemləşdirməyi sevir. Bunu yaddan çıxartmayın. Ümləşdirməyi, sistemləşdirməyi sevir. Və klaster üsulundan öyrənilən material haqqında şagirdlərin biliklərini daha da aktiv vəziyyətə gətirmək üçün istifadə olunur. Və ən çox diaqnostik qiymətləndirmədə istifadə olunur klasterdən, çünki uşaqların mövcud olan biliklərini bir növ sistemləşdirir. Və ümumiyyətlə, diaqnostik qiymətləndirmədə ən çox hansı üsuldan istifadə olunurdu? Mən həmişə deyirəm, bunu Bakı ilə yadda saxlayan B, BİBÖ, K, klaster. Diaqnostik qiymətləndirmədə əsasən iki üsuldan istifadə olunur. Klasterdə, yəni ümləşdirilir, sistemləşdirilir, görək bu uşaq nə bilir. Bir böyük də bilirəm, istəyirəm, bilim, öyrəndim. Burada da biliklər sistemləşir. Və klaster mövcud bilikləri sistemləşdirmək və aktivləşdirmək üçün təməl rolunu oynayır. Məsələn, müəllim tərəfindən lövhədə və ya iş vərəqlərində dairə çəkilir və onun mərkəzində yazılmış anlayış ilə bağlı söz və ya ifadələr söyləmək uşaqlara tapşırılır. Və klaster üsulu taksonomiyanın bilmə mərhələsində öz əksini tapır. Təfəkkür baxımından isə hafizəyə əsaslanır. Klaster hər hansı bir mövzu və ya fikrin mümkün qədər açılmasına, şagirdlərin bu ətrafda geniş sərbəst düşünməsinə şərait yaradan üsullardandır. Şaxələndirmə strategiyasından istifadə olunur və bu da uşaqlarda düşünməyə yönətmə, həm də düşünmə mərhələsinin uşaqlarda formalaşmasına kömək eləyir. Dərsin əvvəlində mövzu ətraflı öyrənilməmişdən qabaq şagirdlərinin fikrini cəmləşdirmə və əvvəlki bilikləri yada salmaq üçün istifadə oluna bilən bir üsuldur. Və bu üsulun tətbiqi zamanı fikirdən fikir, mövzudan mövzu doğmuş olur. Yeni assosiasiyaların yaranması zərurəti yaranır və onun tətbiqi çox sadə və yadda qalandır və şaxələndirmə ilə həyata keçirilən üsuldur. Və bu üsulun məqsədi nədir? Şagirdləri mövzu ətrafında açıq və sərbəst düşünməyə sövq etmək, lüğət tərkibini zənginləşdirmək, bilikləri sistemləşdirmək və əhatə dairəsini genişləndirməyə istiqamətləndirmək və ya verilmiş əsas anlayışa aid şagirdləri bacardıqları qədər söz assosiasiyaları tapmağa və ideyalar arasında əlaqələr barədə düşündürməyə kömək eləmiş olur. Yəni, düşünməyə yönəldən
bir üsuldur və bu üsul daha geniş məzmunlu dərslərdə istifadə olunur və bu üsulda mərkəzdə yazılmış anlayışdan başlayaraq hər növbəti söz onunla əlaqəli olan sözlərlə xətlər vasitəsilə birləşdirilir və hörümçə toruna oxşar qrafik əldə eləmiş oluruq. Məsələn, nitq hissələri iki yerə ayrılır. Əsas nitq hissələri, köməkçi nitq hissələri. Əsas nitq hissələri özü də altı yerə ayrılır. Hər əsas nitq hissəsi özü də öz xüsusiyyətlərinə görə şaxələnir. Bir sözlə şaxələnərək artır, yəni öz növbəsində də bölünərək davam edir. Və bu üsuldan bölmə sonlarında refleksiya apararkən, yəni öyrənilənin beynində əksi yəni dərk olunması prosesində istifadə olunmuş olur. Ümidvaram, başa düşdünüz, yəni əsasən sistemləşdirmə rolunda çıxış edir. Sonra o dilə bağlı eksperiment aparmaq, o dilə bağlı evə tapşırıq vermək olmaz. Çünki təhlükədir. Bu nə deməkdir? Yəni orada sizə sual verirlər İbtidailərə əsasən bu sual verilir. Ana dilində belə bir mətn var və mətni oxuyurlar, orada odla bağlıdır. Oradan sual verirlər ki, odla bağlı eksperiment aparmaq olarmı? Orada deməlisiniz ki, olmaz. Çünki od ilə bağlı evə tapşırıq vermək təhlükə daşıyır. Sonra sinif idarə etməsi haqqında danışın deyir. Müəllim ümumiyyətlə şagirdlərin fəaliyyətinə və bacarığına diqqət çəkərək onların davranışına rəy bildirməlidir. Yəni onun şəxsiyyətinə yox, uşağın gördüyü işə rəy bildirməlidir. Və müəllimlər sinifdə davranışla bağlı problemlərin həllində iki cür yanaşma sərgiləyirlər. Biri reaktiv yanaşmadır, biri proaktiv yanaşmadır. Proaktiv idarə etmə reaktiv idarə etmədən daha effektivdir. İndi bunlar nə deməkdir? Gəlin onları açıqlayım. Proaktiv yanaşma, ümumiyyətlə burada da qeyd eləmişəm, qaydalara, bir də prosedurlara əməl olunur burada və səmərəli həll etmə yollarını özündə əks elətdirir. Məsələn, burada qeyd elədiyim kimi, şagirdlərin diqqətini dərsə cəlb etmək üçün müəllim sakit dayanıb, heç bir irad bildirmədən resmi mika ilə şagirdlərin susmasını gözləməlidir. Yəni, uşaqlara bir baxışınla uşaqları idarə eləməyə bacarır. Yalnız müəllimin işarəsi olanda danışmaq lazımdır. Problemin səmərəli həll etmə yollarından biridir. Prosedur yüksək gözləndi və qaydalar yaradılır və şagirdləri öyrədilir. Yəni, bu proaktiv müəllim nəyi sevir? Qayda, qanun, prosedur, gözlənti, səmərəli həll etmə yollarını bilir. Əvvəlcədən planlı hərəkət edir. Proaktiv müəllim yaranan problemlərin qarşısını əvvəlcədən alır. Nəyə görə? Çünki onda artıq plan var. Planlı iş tutur. Müəllim işlərinin nəzarətdən çıxdığını hiss eləyəndə sakitliyini qoruyub işinə davam eləməlidir. Yəni, diqqətlə danışanı dinləməlidir. Müəllim, yəni proaktiv müəllim əvvəlcədən işini planlı şəkildə tutur, qətiyyən, yəni özünü cilovlaya bilir, yaranan problemlər qarşısında aciz qalmır, şagirdlərə dərsə cəlb eləmək üçün resmi mikadan istifadə edib uşaqları dərsə cəlb eləyir, səs tonunu qaldırmır. Bəs reaksiv müəllim kimdir? Reaksiv müəllim bunun əksidir. Bunun gözləntisi də yoxdur, planı da yoxdur. Nəyi var əlində? Cəzası var, sərt yanaşması var, hədə qorxusu var, əmri var, yəni sərt reaksiyası var. Plansız şəkildə sinfi təşkil edir, problemlə üzləşdikdə cəzalardan istifadə edir. Bəli, bu insan plan sevmir, plansız şəkildə iş tutur. Problemlə üzləşəndə də cəzalandırmanı seçir. Yoldaşı danışandan sonra şagirdə sual verilir. Əgər cavab verməsə, qiyməti aşağı düşməlidir. Görsünüz, gestapo rejimi qurur burada müəllim. Müəllim şagirdlərə hədə qorxu gələrək intizamlı davranmağa məcbur eləyir. Problem yaranmadan qarşısını almamalıdır. Yəni, müəllim işlərinin nəzarətdən çıxdığını hiss etdikdə sinfi cəzalandırmalıdır. Yəni, ümumiyyətlə, bu insanlar görür ki, iş nəzarətdən artıq cığırından çıxır, xırda pis əməllərə diqqət edir. Belə deyim də, hər hansı bir cüzi bir şeydən qığılcımlanır, səs tonunu qaldırır, məsələn, uşaqlara deyir ki, sinfi tərk eləməlisiniz və yaxud da özün evlənir, çıxır çölə, kimsə yerindən danışanda çölə çıxardır, cəza var, plan yoxdur, plansız iş tutur, cəzanı sevir, sərt yanaşır, hədə qorxu gəlir. Bu da reaktiv müəllimdir. Deməli, proaktiv müəllim oldu, qaydaları olan, planlı iş tutan, səs tonunu qaldırmayan, resmi mika ilə uşaqları idarə edə bilən
Hər bir problemə də həll yolu tapa bilən insan. Amma reaksiv insanda plan yoxdur, cəza var, sərt reaksiya var, cəzalandırmağı sevir, xırda pis əməllərə belə diqqət yetirir, səs tonunu qaldırır, sinfi tərk edir belə. Yəni, boş durmur. Harada lazımsız iş var, reaksiv müəllimdədir. Sonra oxuyub anlamaya aid dərsi necə qurarsan, oxuyub anlamanı necə təşkil edərsən. Ümumiyyətlə, oxuyub anlama deyəndə nəyi nəzərdə tuturuq? Bizim oxuduğumuz mətndə bizə verilən tələblər, yəni mən tələblərə uyğun işimi qurmalıyam. Əgər orada səssiz oxudan danışırsa, çalışaram ki, sinifdə səssizliyə riayət olunsun. Səsli oxudursa, şagirdlərin bir-birini dinləməsinə zəmin yaradıram. Bir-birinin sözünü kəsmədən bir-birinə qulaq asmasına, bir-birinə mane olmamasına şərait yaradıram. Və ardınca da oxuduqlarının anlamaları üçün onlara yönəldici suallar verərəm ki, o beyinlərində oxuduqları canlanmış olsun. Sonra çox müəllimin sevdiyi bir üsul var. Siz də həmin üsuldan dərslərinizdə istifadə edərsinizmi? Və yaxud da belə də deyə bilərlər. Başqa bir müəllimin dərsinə girib, onu dinləyib dərs keçmə metodunu çox xoşladınız. Ondan sonra daha öz dərslərinizi həmin müəllimin metodu ilə keçərsinizmi? Sizə belə bir sual ünvanlayacaqlar. Bəli, əlbəttə ki, keçmək olar. Yəni, baxır o həmən üsulun mənim dərsimə uyğunluğuna. Əgər o həmən üsulla dərs keçmək mənim dərsimdə mənə səmərə verəcəksə, mən ondan nəticə əldə edə biləcəyimsə, əlbəttə ki, növbəti dərslərimdə həmən üsulu tətbiq edərəm. Ancaq niyə növbəti dərslərimizə? Çünki artıq biz planımızı tutmuşuq, gündəli planımız var, artıq dərslərimiz sistemləşib. Amma yenə də xoşladığım üsulu, yəni xoşladığım bu üsulu gündəliyimdə özümün şəxsi qeyd dəftərimdə qeyd edirəm ki, gələcəkdə hər hansı bir dərsimizi keçəndə ondan istifadə edim. Sonra debatla diskussiyanın fərqi nədədir? Debatlar iki tərəfli prosesdir və burada hər iki tərəfin məqsədi üçüncü tərəfi daha çox inandırmaqdır. Məhkəmə zalını göz qarşınıza gətirin. O tərəf danışır, bu tərəf danışır. Niyə? Hakimi inandırmaq üçün. Müzakirədə isə belə deyək, iki və ya daha çox sayda tərəfdir. Tərəflər ola bilər və burada məqsəd nədir? Konkret mövzunu təhlil edib ortaq məxrəcə gəlmək. Debatlar əks fikirlər və qarşı tərəflər olur. Mütləq orada ziddiyyət olmalıdır, bir-birini təqzib edən tərəf olmalıdır. Biri təsdiq edirsə, biri təqzib eləməlidir, yəni inkar eləməlidir. Mütləq bir-birinə zidd olan insan, zidd fikirli insanların, şagirdlərin fikirləri dinlənilir. Diskussiyada amma eyni mövzu müzakirə olunur və mütləq konkret mövzu təhlil olunmalıdır orada. Deməli, diskussiyada üçüncü tərəfi inandırmaq önəm daşımır. Əsas diskussiyada məqsəd nədir? Müzakirə olunsun. Debatda isə üçüncü tərəfi inandırmaq mütləqdir. Və bundan görə də ziddiyyətli mövzu seçilir və mütləq şəkildə üçüncü tərəfi inandırmaq ön planda durmuş olur. Sonra, sosial-psixoloji mühit deyəndə nə başa düşürsünüz? Ümumiyyətlə, çalışmaq lazımdır ki, hər bir sistemdə, yəni nəinki məktəb, bağçada, universitetdə, hər yerdə yaradıcı sağlam mühit olsun. Yəni, yaradıcı sağlam mühitdə kim özəyini təşkil edir? Əlbəttə ki, kollektiv. Və nə qədər ki, kollektivdə, məktəbdə qarşılıqlı inam olacaqsa münasibətlərdə, bir o qədər də münasibət formalaşmış olacaqdır. Və mən əgər istəyirəmsə ki, şagirdim daha yaradıcı, sağlam mühitdə formalaşsın, o zaman şagirdləri dərslərinə daha məsuliyyətlə yanaşmasına şərait yaratmalıyıq. Və nə qədər uşaqlar öz yəni dərsə qarşı məsuliyyətli olsalar, bir o qədər də nailiyyətləri artmış olar. Və bu da həm ümumi təhsil müəssisəsinin kollektivini, həm də valideynləri razı salmış olur. Məktəbdə yaradıcı və sağlam mühitin formalaşdırılması birbaşa idarə etmənin düzgün təşkilindən asılıdır. Yəni, ümumi təhsil müəssisəsinin idarə olunması elə qurulmalıdır ki, orada hər kəs özünü rahat hiss eləsin. Məktəb rəhbərliyi, müəllim, şagird və valideynlər arasında səmimi münasibət qurulsun. Şagird müəllimlərinin onu valideyni qədər
sevdiyini, gələcəyi üçün çalışdığını düşünsün. Məktəbdə şagirdin yüksək bilik əldə etməsi və müasir tələblər səviyyəsində inkişafı üçün şərait yaratsın. Şagird təhsil aldığı məktəbə həvəslə gəlsin. Yalnız belə mühitdə bilikli dünya görüşlü vətənini, torpağını, xalqını, həmçinin məktəbini, müəllimini və valideyni sevən şagird yetişdirmək olar. Bəli, mən həmişə deyirəm, şagird nə qədər sevgi ilə yanaşsa, bir o qədər məktəbə dərsə sevgi ilə yanaşsa, bir o qədər onu istədiyimiz kimi yetişdirə bilərik. Və indiki zamanda yaxşı təhsil almaq çox önəmlidir. Bu da o deməkdir ki, gələcəkdə uşaqlar, gənclər həyatda özlərinə layiqli yer tutacaqlar və inkişaf etmiş ölkələrin təcrübəsinə nəzər salsaq, nə görərik? Görərik ki, o ölkələr inkişaf edir ki, orada təhsil yüksək səviyyədədir. Yeni texnologiyalar tətbiq olunur. Ümumiyyətlə, dünyada gedən tərəqqinin əsas əlaməti nədir? Əsas səbəbi nədir? Əlbəttə ki, təhsil, bilik, savaddır. Ona görə də Azərbaycanda yeni gənc nəslin yetişdirilməsi və tərbiyə olunmasında təhsilin, məktəbin çox böyük əhəmiyyəti vardır, deyə fikrinizi çatdıra bilərsiniz. Sonra sinfi necə təşkil edərsən, müəllimlər üçün belə deyə sinfi idarə etmə üsulları mövcuddur. Gəlin baxaq, normal təbii səs tonu ilə danışın. Yəni, bir çox müəllimlər, xüsusilə də dərs deməyə yenicə başlayanlar normadan yüksək səslə, yarı qışqıraraq danışır. Yəni, onu bilmək lazımdır ki, səsi bu cür yüksətmək şagirdlərin diqqətini çəkmək üçün heç də yaxşı üsul deyildir. Və bu sinifdə stres yaradır, şagirdləri yormuş olur bu üsul və onlarda dərsə qarşı mənfi hisslər formalaşdırır və onu da qeyd eləyək ki, müəllimlər danışarkən fərqli səs tonlarından istifadə etməlidirlər. Əgər siz şagirdlərdən dəftərlərini kənara qoyub qruplara bölünməklərini istəyirsinizsə, əmr şəklində cümlələr istifadə etməlisiniz. Məsələn, kitabları örtün, qruplara ayrılın və s. Əgər məqsədiniz onlara hekayədəki obraz haqqında sual verməkdirsə və ya Roma imperiyasının süqutunun səbəbləri barədə soruşmaqdırsa, onda dəvət edici danışıq tonundan istifadə eləməyimiz mütləqdir. Bu nə deməkdir? Yəni ki, müəllim nə qədər normal səs tonunda danışsa, bir o qədər nəticə əldə eləyə bilər və baxır sənin onunla münasibətinə. Müəllim əgər xahiş baxımından eləyirsə, Yəni, xahiş deməyən, hər hansı bir işi görmələrini tapışırsa, onda əmr tonunda deməlidir. Və yaxud da hər hansı bir dərsdə, məsələn, yoldaşına sual verməyə dəvət edirsənsə uşağı, o zaman danışıq tonundan istifadə eləmək lazımdır. Sonra nə deyə bilərik? Dərsə bütün şagirdlərin diqqətini cəlb etdikdən sonra başlamaq lazımdır. Yəni, tez-tez olur ki, müəllimlər şagirdlərə, biz artıq dərsə başlayırıq, səssiz olun, fikrinizi dərsə yönəldin kimi göstərişlər verəndən sonra bütün şagirdlərin sakitləşməyini və ya çantalarından dəftər kitablarını çıxarıb hazır vəziyyətə gəlmələrini gözləmədən dərhal dərsi izah eləməyə və ya tapşırığın təlimatlarını verməyə başlayır. Bu zaman demək olar ki, həmişə müəllimin nə dediyini eşitməyən şagirdlər eşitmədiklərini bir-birindən soruşurlar. Təbii ki, bu halda sinifdə nə yaradır? Səsküy yaradır və oxşar səsküylü vəziyyət müəllimin göstərişindən sonra diqqətini müəllimə yönəltməyən şagirdlərin dərsin sonra ki mərhələlərində də dərsə fikir vermədikləri zaman dərsə fikir vermədiklərini göstərmiş olur. Yəni uşaqlar artıq başdan dərsi başa düşməyiblər, heç ardına da qulaq asmırlar. Və bu problemin yaranmaması üçün sadəcə olaraq şagirdlərin hamısının sakitləşməsini gözləmək və o vaxtacan danışmamaq mütləqdir. Yəni müəllimin danışmağa başlamaq üçün onları gözlədiyini görən şagirdlər adətən özlərini səsküy salan sinif yoldaşlarına bəsdir də qurtarın danışmağı. Uşaqlar sakitləşin kimi iradlar bildirməyə başlayırlar. Bu isə sizin işinizi asanlaşdırır. Sonra əl siqnallarından və digər qeyri-verbal ünsiyyət vasitələrindən istifadə edin. Yəni, bir əlinizi havaya qaldıraraq şagirdlərə göz kontaktı yaratmaq, sinfi sakitləşdirməyin və onların diqqətini özünə cəlb etməyin əla yollarındandır. Yəni, şagirdlərin bu jestə öyrəşmələri bir qədər vaxt tələb edir. Lakin öyrəşdikdən sonra bu jest mükəmməl işləyir. Əlinizi qaldıraraq şagirdlərə işarə edin ki, onlar da əllərini qaldırsınlar və bütün şagirdlərin əlləri qalxdıqdan sonra öz əlinizi aşağı salın və danışmağa başlayın. Aşağı sinif şagirdləri üçün ümumiyyətlə 3 dəfə əl çalaraq şagirdlərinizin də sizə cavab olaraq 2 dəfə əl çalmaqlarını istəyin. Bu
bütün şagirdlərin diqqətini sizə yönətməyin əyləncəli və aktiv bir yoludur və ışıqları yandırıb söndürmək də şagirdlərin diqqətini qısa müddətdə cəlb eləməyin klassik və səmərəli sullarındandır. Yəni, bu yollardan istifadə edə bilərik. Sonra nə ola bilər? Davranış problemlərinə cəld və müdrik reaksiya verin. Hər hansı bir şagirdlə aranızda yaranmış gərginliyi və ya iki şagird arasındakı problemi bacardığınız qədər tez aradan qaldırmağa çalışın. Münaqişə nəticəsində şagirdlərdə yaranmış mənfi hisslər qısa bir zamanda artaraq böyük küskünlüklərə çevrilə bilər. Yəni, problemli situasiyanın üzərində günlər keçməsinə qətiyyən yol verməməlidir müəllim. Yaranmış münaqişələri müdrikcəsinə həll eləməyə gəlincə isə, əgər problem yalnız siz və şagird arasındadırsa, məsələni bütün sinfin gözü önündə və ya dərsin ortasında müzakirə eləməyə ehtiyac yoxdur. Yaxşı olar ki, dərsin sonunu gözləyib, şagirdlə tək danışasınız və bu zaman şagirdi dərhal günahlandırmaq və ya tənqid etmək əvəzinə sadə löv səslənən, lakin şagirdə davranışlarına görə məsuliyyət hiss etdirən suallar vermək daha səmərəlidir. Necə suallar verə bilərik? Məsələn, sənə necə kömək edə bilərəm? Belə bir hal olub, bunun bir daha təkrar olunmaması üçün nə edə bilərik kimi suallar verə bilərik. Və fərdi söhbət apararkən şagirdi heç nədə günahlandırmayın. Cümlələrinizi elə seçin ki, sözləriniz sizin şagird üçün narahatlığınızı ifadə etsin. Hətta əslində bunu hiss eləməsəniz belə. Yəni, bu cür situasiyalarda adətən danlanmağı gözləyən şagird öz səhvini başa düşür və nəticə çıxarmış olur. Yox, əgər şagirdə dərs ərzində irad tutursunuzsa, iradınızı neytral formada çatdırmağa çalışmalıyıq. Məsələn, tapşırığı etmək yerinə söhbət niyə edirsən demək əvəzinə, deyəsən sualım var deyə şagirdə müraciət etmək daha məqsədə uyğundur. Yəni, bu cümlələrin hər ikisi şagirdin diqqətini tapşırığa yönətmək məqsədinə qulluq etsə də, İkinci cümləmiz, yəni deyəsən sualım var cümləmiz, daha faydalıdır. Çünki müəllimin şagirdə müsbət yanaşması mütləq şəkildə olmalıdır. Sonra nə ola bilər? Sinif idarə etmə usullarından düşünülmüş və şagirdləri dərsə cəlb edə biləcək dərs planı qurun. Yəni, qeyd eləmək lazımdır ki, bu məsləhət bəndlərin içində ən vacibidir. Yəni, yəqin özünüz də bilirsiniz ki, adətən bunu açıq şəkildə dilə gətirməsələr belə, şagirdlər maraqsız və sıxıcı dərslərdə darıxırlar. Darıxan şagirdlər isə dərsdə problem yaratmağa ilkin namizədlərdirlər. Yəni, zəif planlaşdırılmış dərslərdə müəllim nitqi adətən daha çox yer tutur, dərs bir növ mühazirə xarakter daşıyır, şagirdlər tərəfindən praktik formada öyrənmə və ya düzgün cavablara şagirdlərin özlərinin gəlib çıxması halları azlıq təşkil edir. Bunun üçün də müəllimlər dərs planlaşdırmasına xüsusi diqqət yetirməlidirlər və xüsusi vaxt ayırmalıdırlar. Həmçinin dərsinizi tez-tez fərqli formalarda keçməyə çalışmamız lazımdır. Dərsi həmçinin eyni cür keçmək hər şeyi adiləşdirir. Bu isə darıxma hallarına gətirib çıxarır. Darıxma isə sözsüz ki, davranış problemlərinə səbəb olur və planlaşdırmadan danışarkən onu da qeyd eləməliyik ki, sadəcə olaraq dərslikdən bugün sinifdə edəcəyiniz mətn və tapşırıqları qələmlə işarə eləmək planlaşdırma hesab olunmur. Sonra sinif qaydalarını yaradın və onları davamlı olaraq tətbiq edin. İlk dərs günündən sinif qaydalarını yaratmaq lazımdır və qaydaları pozacaqları halda bunun nə ilə nəticələnəcəyindən şagirdləri xəbərdar etmək lazımdır. Əgər siz bircə dəfə belə olsa qəbul edilməz davranışa cavabsız qoysanız, gələcək qayda pozuntularına yaşıl ışıq yandırmış olacaqsınız. Yəni, məqsədə uyğun sinif qaydaları tərtib eləməli və qaydaların pozulması hallarında ədalətli cəzalar tətbiq etməli. Cəzalar dırnaq içində, yəni, elə cəza olmalıdır ki, uşaq ondan nəticə çıxarsın. Qaydalara əməl olunması üçün şagirdlərə qaydaların səbəblərini də izah etmək lazımdır. Dəhlizdə qaçmayın deməyin yerinə, biz dəhlizdə qaçmırıq, yeri-yeri, çünki dəhlizdə qaçsanız başqaları ilə toxuşa bilərsiniz demək, şagirdlərə qaydalarınızın məntiqli və əsaslı olduğunu göstərmiş olacaqdır. Qayda pozuntularına cavab olaraq verilmiş cəzalar isə şagirdin törətdiyi əmələ uyğun seçilməlidir. Məsələn, əgər şagird rəsim dərsində rəngləri partalara yaxıbsa, buna uyğun məntiqi cəza bu partaları şagirdə təmizlətdirmək olacaqdır. Yəni, arzu olunmayan pilus əlavə işin artırılması,
Bunun əvəzinə tənəffüzə çıxmamaq cəzası və ya törədilən əmələ aidiyyatı olmayan digər bir cəza verməyiniz şagirdlərin gözündə sizi ədalətsiz və pis niyyətli müəllimə çevirəcəkdir. Sonra səs salan şagirdə tərəf irəliləyin və ya şagirdə sual verin. Əgər şagird özünü sinifdə qaydalara uyğun aparmırsa, dərs prosesini dayandırmadan şagirdə tərəf irəliləyin və düz onun yanında dayanın. Müəllimin belə yaxın məsafədə dayandığını görən şagirdlər adətən fikirlərini dərsə yönəldir. Bununla yanaşı birbaşa şagirdə ünvanlanmış sual verərək də şagirdlərin fikrini dərsə qaytara bilərsiniz. Məsələn, Nigar, ismin çıxışlı xal şəkilçilərini deyə bilərsənmi? Bu zaman şagirdə adı ilə müraciət edin ki, o sualı tam eşidə bilsin. Ümumiyyətlə, istənilən halda da sakitliyinizi qorumaq mütləqdir. Sonra heç vaxt qışqırmayın. Xüsusilə də yeni yetmələrlə işlərsinizsə, bilməlisiniz ki, 1-2 dəfə səs tonunuzu qaldırdıqdan sonra siz artıq sinfin idarə etməsini itirmiş hesab olunursunuz. Sizin reaksiyanızın sakit, lakin qərarlı və sarsılmaz olduğunu görən şagirdlər bir az sonra sizi sınamağa cəhd göstərməyəcəklər. Qışqırmağın yerinə sadəcə olaraq geriyə saymaq 5, 4, 3, 2, 1 və yaxud da bir neçə saniyə gözünüzü çəkmədən şagirdlərə baxmaqla daha yaxşı nəticə ala bilərsiniz. Sonra şagirdlərinizə göstərin və hiss etdirin ki, onların nailiyyətlərində maraqlısınız. Bəli, şagirdləriniz bilməlidir ki, onların dərs oxuyub-oxumaması sizin üçün önəm kəsb edir. Hətta dərsə heç maraq göstərməyən şagirdlər belə sizin onlara olan sönməz inamınızı hiss edəndə dərsinizi pozmamağa və dərsinizə aktivlik göstərməyə çalışır. Bunun üçün isə şagirdlərinizlə müsbət münasibətlər yaratmağınız və müəllim olaraq sinifdə necə davranış sərgilədiyiniz çox vacibdir. Yəni, bezmiş formada mı, həyəcanlı, həvəsli, yorğun formada bunu istəyir. Yadda saxlayın ki, bu elementlər şagirdlərinizin dərsinizə necə yanaşacağına birbaşa təsir göstərən önəmli faktorlardandır. Sonra sizi narahat edən və ya sıxan şəxsi problemlərinizi sinif otağına gətirməyin. Bəli, əgər siz sinifə qıcıqlanmış vəziyyətdə gəlsəniz, inanın ki, bu şagirdlərinizi də əhval ruhiyyəsini pozacaqdır və onlara tez təsir edəcəkdir. Əgər biz təhsil verən şəxslər olaraq məktəbdə olmaq istəmədiyimizi hiss etdiriksə, yəni üz ifadəmlə, baxışımla, monoton səs tonumla, bədən dilimlə, o zaman şagirdlərimizin də həvəsdən düşməsi qaçınılmaz olacaqdır. Sonra sinifdə psixoloji mühit necədir? Sinifdə sakit psixoloji mühiti necə yaratmaq olar? Ümumiyyətlə, məktəbdən uğura gedən yol, burada da qeyd eləmişəm, demokratik, sağlam mühitin formalaşdırılmasından asılıdır. Fəaliyyətin müəllim, şagird və valideynlərlə birlikdə planlaşdırılmasından asılıdır. Təhsilə verilən dəyərdən asılıdır. Yəni, mən əgər düzgün mühit qurmaq istəyirəmsə, demokratik üslubda dərsimi keçməliyəm, sağlam mühit formalaşdırmalıyam, müəllim, şagird, valideyn münasibətini sistemləşdirməliyəm. Yəni, bu sistemlərə, bu anlayışlara söykənərək yeniliklərin tətbiq olunması ilə yüksək nailiyyətlər əldə etmək mümkündür. Bəli, əgər mən sinifdə düzgün psixoloji mühit yaradıramsa, düzgün mühit formalaşdırıramsa, ondan da istifadə elədiyim nəticəni ala bilərəm. Sağlam psixoloji mühit də uşaqlara ayrı seçkilik salmamaq, bərabər imkanlar yaratmaq, heç kəs arasında ayrı seçkilik olmamalıdır, demokratik üslub olmalıdır, avtoritar yox, despotik davranışlar sərgiləməməliyəm, yuxarıdan aşağı baxmamalıyam. Bunlar da düzgün mühit, sağlam mühiti formalaşdıracaqdır. Sonra müsahibəni götürənlər özləri məqsəd verirlər və buna uyğun qiymət çıxar deyirlər və yaxud da bu dərsə uyğun hər hansı bir dərs adı çəkirlər, bu dərsə uyğun bu məqsədi çıxarmaq olarmı? Ümumiyyətlə, təlim nəticəsi nə deməkdir? Təlim nəticələri, ümumi təlim nəticələri var, ümumi təhsil səviyyələri üzrə təlim nəticəsi var, məzmun xətləri üzrə təlim nəticəsi var, fənnin sinifləri üzrə təlim nəticəsi var, bir də dərsin məqsədi var, yəni dərsin təlim nəticəsi var. Yəni təhsil səviyyəsinin sonunda şagirdlərin
əldə edəcəyi biliklər, bacarıqlar təhsil səviyyələri üzrə təlim nəticələrində formalaşır. Sinifin sonunda şagirdlərin əldə edəcəyi nailiyyətlər sinif üzrə təlim nəticələrində formalaşır. Məzmun xətti üzrə gözlənilən bilik və bacarıqlar məzmun xətti üzrə təlim nəticələrinin sonunda formalaşır və dərsdən gözlənilən təlim nəticələri isə alt standart əsasında müəllim tərəfindən müəyyən olunur və dərsdə istifadə olunan metod və texnikalar, tapşırıqlar təlim məqsədlərinə uyğun müəyyən olunur. Ümumi təlim nəticələri müəllimin fəaliyyətini düzgün istiqamətləndirməsinə də kömək eləmiş olur. Ümumiyyətlə, bu təlim nəticələrinin ümumi mahiyyətini deyim və ondan sonra dərsin məqsədində də tam başa düşəcəksiniz. Yəni, ümumi təhsil səviyyələri üzrə təlim nəticəsi nə deməkdir? Dövlət tərəfindən bizə verilir. İbtidai, ümumi orta, tam orta təhsil səviyyələrinin sonunda şagirdin hansı bilik və bacarıqlara sahib olmasını özündə əks elətdirir. Yəni, İbtidai, ümumi orta, tam orta təhsil səviyyələrinin hər birinin ayrıca öz təlim nəticəsi var. Bəs məzmun xətləri üzrə təlim nəticəsi nədir? Bu da dövlət tərəfindən bizə verilir. Hər bir səviyyə üzrə, hər bir məzmun xəttinin öz təlim nəticəsi var. Yəni, ibtidainin də, ümumi ortanın da tam ortanda öz məzmun xətti var. Və həmin məzmun xətləri üzrə şagird müəyyən bilik və bacarıqlara malik olmalıdır. Məsələn, ana dili üzrə oxu yazıya, tarix üzrə tarix, zaman, tarix, məkan kimi məzmun xətlərə malik olmalıdır. Məzmun xətləri üzrə bilik bacarığa malik olmalıdır. Və qeyd edək ki, 1-ci sinifdən 11-ci sinifə kimi hər bir fənnin məzmun xətti dəyişməz olaraq qalır. Bəs fənnin sinifləri üzrə təlim nəticəsi nədir? Bu da dövlət tərəfindən bizə verilir. Hər bir müəllim ilin əvvəlində illik planlaşdırma edən zaman keçəcəyi siniflər üzrə təlim nəticəsinə istinad edir və il ərzində həmin istinad etdiklərini reallaşdırır. Bu da o deməkdir ki, hər bir fənnin siniflər üzrə öz təlim nəticəsi var. Yəni hər bir sinfin sonunda hər bir fənn üzrə şagirdin bacarmalı olduğu işlər var. Məsələn, tarix fənnində 10-cu sinfin sonunda şagird müəyyən verilən tapşırıqları bacarmalıdır və s. Bəs dərsin təlim nəticəsi nədir? Dərsin məqsədini kim çıxarır? Özümü çıxarırıq. Dövlət qətiyyən bizə vermir. Məqsədimiz tam olmalıdır. Təlim nəticəsi dərsin məqsədi deməkdir. Gün ərzində nə qədər dərs keçirəmsə, həmin dərslər üçün də mənim dərsimin məqsədi olmalıdır ki, mən sonda nəticə əldə edə bilim. Yəni, nə dərs keçirəmsə, həmin dərsə uyğun da məqsəd yazmalıyıq və bu yazdıqlarımız da bizim dərsimizin təlim nəticəsi kimi formalaşır. Yəni, dərsdə nə öyrədiləcəksə, əvvəlcədən onu bilirik. Dərsimizin məqsədinə uyğun tapşırıqları işlədirik, fəaliyyətimiz də dərsin məqsədinə uyğun qurulmalıdır, sonda da dərsin məqsədinə uyğun müəllim qiymətləndirmə aparmalıdır. Yəni, məqsəd mənim standartımdan çıxır və onu da qiymətləndirmə meyarı əsasında müəyyən edirəm. Bəs hansı iş üsulunu sinifdə tətbiq edirsiniz? Ümumiyyətlə, əvvəlki sistemdə müəllim sinifə daxil olurdu, keçən dərs nəyə keçdiyini soruşurdu, sonra ümumi sorğu sual aparırdı. Və uşaqların bəziləri dərsə çıxıb danışırdı, daha sonra isə yeni dərsin izahı olurdu. Yəni, hər gün eyni qaydada bu prosedur davam edirdi, amma hal-hazırda dərsin gedişatı tamam fərqlidir və buna şərait yaradan isə təlim üsullardır. Yəni, dərsləri bir-birindən fərqləndirən təlim üsulları mövcuddur sistemimizdə. Hər dərs fərqli təlim üsullarından istifadə eləməklə dərslərimizi bir-birindən fərqləndirir və həmçinin şagirdlərdə də dərsə qarşı maraq oyada bilərik. Və qeyd eləyək ki, istənilən üsulu istənilən mərhələdə də istifadə eləmək mümkündür. Və təlim metodları müəllim və şagirdlərin təlim vəzifələrinin həllinə yönəlmiş birgə fəaliyyətin üsullarındandır. Təlim strategiyasının düzgün qurulmasında təlim üsulları böyük rol oynamış olur. Ümumiyyətlə, kurikulumun tərifindən də bilirik ki, kurikulum təhsilinin məzmunu təşkili qiymətləndirməsini özündə əks elətdirir. Təşkilin içində də nə var? Üsullar var, formalar var, planlaşdırmalar var. Təlim üsullarını biz nə qədər səmərəli, keyfiyyətli üsullar seçsək təlim üsullarında, bir o qədər də istədiyimiz nəticə effektiv olar. Və təlim üsullarını seçəndə mütləq nələrə baxmalıyıq? Sinfin səviyyəsinə, şagirdlərin yaş səviyyəsinə və pedaqoji prinsiplərə mütləq.
mütləq riayət eləməliyik. Və fən kurikulumun təlim strategiyalarında bu təlim üsulları öz əksini tapmış olur və forma və üsulların inkişafı ümumiyyətlə müəllim-şagird münasibətlərindən qaynaqlanır və çoxlu da təlim üsulları mövcuddur. Sonra nə üçün şagirdləri kiçik qruplara bölürlər? Çünki interaktiv təlim qarşılıqlı öyrənmənin, başqalarının köməyi ilə informasiyanı sürətli formada qavramanın səmərəli yollarındandır. Şagirdləri kiçik qruplara bölmə üsulundan istifadənin əsas məqsədi sizcə nədir? Ümumi nəticə əldə etmək üçün şagirdlərin birlikdə fəaliyyətinə sövq etməkdir. Yəni, bunu yadda çıxartmayın ki, nə üçün şagirdləri kiçik qruplara bölürlər? Çünki əsas məqsəd ümumi nəticəyə gəlməkdir. Yəni, xüsusidən ümumiyə doğru gedir burada və bu prosesdə hər bir şagirdin qrup daxilində öz rolunu dərk etməyi olduqca vacibdir və bunun üçün də hər bir şagirdə qrupda müəyyən rol ayırmaq lazımdır. Birgə öyrənmənin vacib elementlərindən biri də qrup daxilində şagirdlərin ünsiyyət bacarıqlarından istifadə eləməsidir. Qrupun qarşısında qoyulmuş tapşırığın uğurla yerinə yetirilməsi üçün onun hər bir üzvü konstruktiv tərzdə, kollektiv şəraitdə işləməyi bacarmalıdır. Bəs kiçik qruplarla işi induktiv dərsdə yerinə yetirərsiniz ya deduktiv dərsdə? Əlbəttə ki, induktiv dərsdə. Niyə induktiv? Çünki şagirdləri kiçik qruplara bölmə üsulundan istifadənin əsas məqsədi nə idi? Bayaq dedik. Ümumi nəticə əldə etmək. Ümumi nəticəni də əldə edən kimdir? Induktiv. Çünki xüsusi fikirdən ümumi fikrə gedən induktiv idi, ümumi fikirdən xüsusi fikrə gedən deduktiv idi. Yəni, məktəbə gedən şagirdlərin davranışı Piaget nəzəriyyəsinin konkret və formal əməri mərhələsində də öz əksini tapmışdır. Deduksiyada ümumi vəziyyətdən, yəni ümumi məqamdan xüsusi vəziyyətə, yəni xüsusi məqama doğru gedirik və formal əməli mərhələ formalaşmış olur. Bunu duxdan yadda saxlayın. Deduktiv ümumidən xüsusiyyə duxu. Duxdan yadda saxlayın. Və deduksiyada daha böyük məna daşıyan fikir əvvəldə gəlir. Yəni, böyük fikirdən kiçik fikrə doğru gedirik. Amma induksiyada xüsusi vəziyyətdən ümumi vəziyyətə doğru gedirik. Xüsusi məqamdan ümumi məqama doğru gedirik. Və konkret əməli mərhələyə aiddir. Induksiyada daha böyük məna daşıyan fikir sonda gəlir. Kiçik fikirdən böyük fikrə doğru gedirik. Və yadda saxlayın ki, konkret əməli, yəni induktiv, konkret əməli mərhələdə, yəni induktivdə uşaqlarda abstrakt düşüncə formalaşmağa başlayır. Amma formal əməli mərhələdə, yəni deduktivdə artıq uşaqlarda abstrakt düşüncə inkişaf etməyə başlamış olur. Sonra dinləyib anlamaya aid dərsi necə qurarsan, ümumiyyətlə dinləyib anlama vacib və geniş istifadə olan ünsiyyət vasitələrindəndir. Dinləyib anlama əlbəttə ki, oxuyub anlama vərdişindən əvvəl formalaşan bir sistemdir və dinləyib anlamada anlamanı bütün yaş dövrlərində eləyə bilərik. Amma oxuyub anlamanı bütün yaş dövrlərində eləyə bilmərik. Deməli, dinləyib anlama oxuyub anlamadan əvvəl gəlmiş oldu və burada dərsi qurmaq üçün şagirdlərin öz diqqətlərini cəmləşdirməsində müəllim şərait yaratmalıdır. Dinləyib anlama zamanı şagirdlər danışmır, sadəcə danışan şəxsə baxırlar, fikirlərini ona cəmləyirlər və danışılanları beyinlərində təsəvvür edirlər. Əgər şagirdlərin başa düşmədikləri bir məqam varsa, soruşa bilmələri üçün müəllim mütləq şərait yaratmalıdır. Sonra formativ qiymətləndirmənin qiyməti hara yazılır? Formativ qiymətləndirmə müəllimin şəxsi qeyd dəftərində qeyd olunur, şagirdin məktəbli kitabçasında yazılır və bunlar şagirdin portfoliosunda saxlanır. Portfolio nədir? Dərs ili ərzində məktəblərdə saxlanır və ilin sonunda şagirdə verilir. Portfolio şagirdlərin müəyyən müddət ərzində təhsildə və şəxsi yaradıcılığında qazandığı nailiyyətlər toplusudur. Şagirdə aid olan məlumatları qeydə alan bir sistemdir və şagirdlərin xüsusi dosyesidir. Bu, şagird nailiyyətlərinin qiymətləndirilməsinin keyfiyyət üsullarından biri hesab olunur portfolio və burada şagirdə aid olan və aşağıda adları çəkilən, yəni cari qiymətlər,
psixoloqların psixoloji tədqiqat nəticələrinin rəyi, şagirdin psixoloji vəziyyəti, şagirdin sağlamlığı barədə qeydlər, şagirdlərin dərs fəaliyyəti, iş qabiliyyəti, sinif yoldaşları ilə münasibətdə gündəlik müşahidələr, meydana çıxan problemlərin təsviri, onların təhlili, valideynlərin gəlib getmələrinin qeydiyyatı, şagirdin ailə şəraiti haqqında qeydlər, bunlar hamısı orada qeyd olunur. Sonra sənin dərsini xoşlamayan uşağı necə dərsə cəlb edərsən? Deyə sual verirlər. Ümumiyyətlə, şagird müəllimi sevmirsə, həmən dərsi də sevməyəcəkdir. Əsas məqsəd nədir? Şagird müəllimi sevsin. Əgər şagird müəllimi sevirsə, dərsi də sevəcək. Şagird müəllimi sevmirsə, dərsi də sevməyəcək və oxumayacaqdır. Və bu səbəbdən də ilk növbədə şagirddə özümüzə qarşı hörmət, sevgi yaratmalıyıq ki, bu sevgini də dərsə yönləndirə bilək. Şagirdlər həmişə sevdiyi müəllimin dərsinə hazır gəlirlər. Sonra nəzəriyyələrdən sual verə bilərlər ki, hansı nəzəriyyətçiləri tanıyırsınız? Piaget babadan başlaya bilərsiniz, zehni inkişaf mərhələləri, Carol Dweck xanımdan başlaya bilərsiniz, düşüncə tərzi nəzəriyyəsi, Vygotsky olar sosial inkişaf nəzəriyyəsi, Kohlberg'in mənəvi inkişaf nəzəriyyəsi, Ganye'nin öyrənmənin şərtləri nəzəriyyəsi, Goleman'ın emosional intellekt nəzəriyyəsi, maşallah var, bitmir. Çox nəzəriyyə var. Skinner'ın operant şərtlənmə nəzəriyyəsi, yəni behaviorizm, bir də Gardner'in çox növlü zəkə nəzəriyyəsidir. Bunlar haqqında da uz danışsam, gərək 3 sutka danışam. Bunlar haqqında məlumatları digər videolarımızda var, diqqətlə baxa bilərsiniz. Bu qədər, uğurlar.